Спасибо, ребята. Выходите ко мне. Я рад, когда вы хорошо учитесь. Только, пожалуйста, не шевелите. А то есть такие, что не слушают, а только сами шевелят. А то, что я вам говорю, нужно для вас будет. Вы упомните, когда уж меня не будет, что старик говорил нам добро. Прощайте, будет. Bu səs yazısının lentə alınmasından 111 il keçsə də, onun Yasna Polyana məktəbinin şagirdlərinə verdiyi məsləhətlər bu gün də aktualdır. Doğumundan 191 il keçən Rus və dünya ədəbiyyatının ən dahi yazıçılarından sayılan Lev Tolstoyun bu qiymətli məsləhətlərinə bu gün də xaos hökm sürən dünyada ehtiyac var. Necə ki, bu ziddiyyətlər onun Hərb və Sülh əsərində də cərəyan edir. Tolstoy əslində qəhrəmanları yaxşı və pis obrazlara bölmür. Əksinə, təzadlı xüsusiyyətlərin bir insanda birləşmə iqtidarında olduğunu çox böyük həssaslıqla təqdim edir. Bu mənada qəddarlığın və xeyirxahlıq təzadının ən parlaq nümunəsi Balkonski ailəsidir. Romanın əsas ailələrindən birinin bəzi nümayəndələri üçün xeyirxahlıq bir həyat tərzidir. Bəziləri üçün isə zəiflik kimi təqdim edilir. Tolstoy üçün insanın xarici gözəlliyi deyil, daxili zənginliyi əsas olub. Buna görə də bütün müsbət obrazlar, o cümlədən Knyajna Mariya, Natasha və Pyer görünüşcə əsərdə o qədər də gözəl təsvir edilməyib. Mənəvi zənginliyi əsas götürməsidir ki, indi dünyada Tolstoy həm də bəşəriyyəti bir əsr qabaqlayan yazıçı kimi təqdim edirlər. Lev Tolstoya verilən Rus ədəbiyyatının patriarxı titulu da ədibə çox yaraşıb. Çünki onun həm də görünüşü, çoxlu övladları və ən əsası, nəhəng fəlsəfi mesaj daşıyan əsərləri yazıçını unikal insana çevirib. Yaşadığı dövrdə onun Rus ədəbiyyatının atası adlandırılmasına baxmayaraq, qoca kişinin sözləri 191 il sonra da həm onun özünə, həm də əsərlərinə böyük hörmət qazandırır. Dünya onu tək hərb və sülhlə yox, digər məşhur əsərləri ilə də tanıyır. Onların arasına Anna Karenina, Uşaqlıq, Kazaklar və Hacı Murad daxildir.